qızlar, bu gün hər kəsi bizə çağırın. Kofe içmi. Son zamanlarda hamıdan eşitdiyim bir səs var. Sims kofe necə dəmləyirsən? Mən həqiqətən bu gün sizlerle niyədakı ən dadlı kofe dəmləyən siz olacaqsınız bu vidiodan sonra. Həqiqətən inanın sözümə. E, yəni mən sizinlə burada e, kofe dəmləməyin ən böyük sirlərini paylaşacağam. Bu video heç bir yerdə yoxdur YouTube belə YouTube-da belə bu videoları az rast gəlməyə olar. Mən eş tapa bilmədim. Özüm e, praktika ilə nəzər neçə dəfə özüm dəmləyə-dəmləyə-dəmləyə dəmləyə öyrəndim. Artıq mən 6-7 ildən çoxdur kofe dəmləyirəm, özüm dəmləyirəm, özüm öyrənmişəm. Ələmdəki e, insanlar da özümü öyrətmişəm e, və hamımız artıq neçə illərdir özümüz kofe dəmləyirik və özümüz də bu kofeləri istifadə edib içirik. Bu videodan sonra siz də Çox dadlı kofelər hazırlaya bilərsiniz. E, düzgün formada dəmləməyi sizə öyrədəcəm. Yəni e, ən böyük sirrimiz kofelərdən keçir. Bu formada olan kofelərimiz var. Dənəciy formatındadır. Kofelər satışda var. Hamı bu kofelərlə adi ın, qarışdırma kofeləri səhv salırlar. Bu kofelər bu şəkildə satılır marketlərdə. İstədiyimiz halda özümüz ın, bunu ın, kofe ütü mə aparatından üydüb istifadə edə bilərik. Amma bunların bu formada olan halları da var ki, hazır üydülmüş formalardır. Bunları asanlığıyla biz evdə üydürmədən özümüzlə marketdən alıb istifadə edə bilərik. Mən ilk zamanlarda e, kofeni tünd tanlı, yəni e, tək sırf e, kofenin Ə, ham halını istifadə edirdim bir neçə il ə, və çoxları bəziləri bunu sevirdi, bəziləri sevmirdi. Mən indi kiməki dəmləyirdim. Dirdilər, "Çox ağır kofedir şəms bu." Mən də deyirdim ki, yəni zövqünüzə gəlsə, yəni bir az şəkər də əlavə edə bilərsiniz. Bir az şəkərli olanda içə bilirlər. Amma ə, sonra ə, vaxt keçdi, zaman keçdi. Mən sizinlə indi onu paylaşacağam ki, mənim kofədə ən böyük sirrim budur ee bu kofelərdir. Yəni birinci göstərəcəyim DBK kafesidir. Bəlkə də çoxları bunu tanıyır, bəlkə də tanımır. Amma mən bunu işdə də, evdə də özüm ən çox bunlar dəmləyirəm. Bunlar çox dadlıdılar, həqiqətən. Siz inana bilərsiniz mənə. Yəni e, bunların özə bunlardan olan fərqi, o birsə kofedə olan fərqi, e, tərkibində o kofədən var. Amma tərkibində həm də süd də var. E, Süddən savay olan maddələr Ola bilər, yəni dadlandırıcılı filan, amma həqiqətən ə, çox dadlıdır. Sizə bu formasını göstərə bilərəm. Yəni görürsüz ki, içində südlə qarışıbdır. Ə, özünün burada qapaq qaşığı var. Artıq biz bununla rahat şəkildə kofemizi ölçüb dəmləyə bilərik. Ə, bu kofelə çox gözəl qoxusu var, həqiqətən. Ə, mənim amma ən-ən sevdiyim kofe Osmanlı kafesidir. Belə yaxından göstərə bilərəm. Şəkəroğlu firmasındır. Çoxun marketlərdə var. Ə, ən çox mən bunu alaram Neptundan ya da ə, rahat marketlərdə daha çox olur bunlar. İndi bunun içində də elə eyni şəkildədir, rəngi amma qoxusu içində fərqli də bibirlərindən. E, İndi keçək ən gözəl kofeni dəmləməyə. Ən birinci lazım olan şeylər bizə cezve biri. Gəldik. Ən birinci lazım olan şey bizə cezvedir. Cezve burda Azərbaycan adını bilmirəm, amma desəm cezve gedir bizə də. Bu məsələn 8 e, nəfərlik, 10 nəfərlik tuta bilər mən elə görə, çünki çox böyüdü. Biz e, miqdarı necə ölçürük? bizim belə evdə məncə hamının evində yeni fincanlar gedir. Yəni kofe fincanı. Bunlar elə bizim ən böyük köməkçimizdir miqdarını ölçməyə. Kofemizi resepti u buradan əmələ gəlir. 1 fincan qədər suyu əlavə edirik biz bu cəzvəyə. Ondan sonra bu formada heç vaxt əlavə etməyin, bu yəni alınmayacaq, ancaq üydülmüş formasında olur. Mən ən gözəl kofe dəmləmək üçün, ən dadlı kofe dəmləmək üçün bir qaşıq həmişə belə, yəni bütün formasını bir tam olmayan qaşıq, yəni belə bir qaşıq əlavə edirik gəzvəmizə. Bu bu səfər Osmanlı kofesindən dəmləmək istəyirəm. Osmanlı kofesinin içindəki o qaşıq qədər etmirəm heç vaxt, çünki o qaşıq qədər... çox qatı kofe dəmləmək istəyirsinizsə, bu bir qaşıq qədər dəmləyə bilərsiniz. Amma mən çox qatı halını sevmədiyim üçün mən bu qaşıqla e, istifadə edirəm. Baxın, bir qaşıq bundan əlavə etdik və mən bir qaşıq şəkər əlavə edirəm buna. E, i̇ndi biz gedə bilərik mətbəxə. İki nəfərlik kofe hazırlamaq üçün biz bura əlavə etmişik 2 qaşıq kofe. Gördünüz kimi içində 2 ədəd qanta var. Am biz 2 fincan su əlavə edəcəyik. Birinci fincanımıza da əlavə edirik. bu da ikinci fincanımızı davet edirik. Və vam kodda qazın üzərinə qoyuruq. Əgər qazımızı çox versək, yəni güclü qazda qoysaq, onda tez qaynayıb kofemiz acı format olacaq və daşa bilər. Bir dəfə belə qarışdırıb kənara qoyuruq qaşığı. və gözləyirik ki, qofemiz isinsin, köpüklər yuxarı qaxsın. Bir müddət belə isinəcək qofe. Qarışdırmırıq, gözləyirik. kenarlardan görüş yavaş yavaş isinmeye başlayır. qanarlardan isinir. Köpük yuxarı qalxır, bəli artıq hazırdır. Bir qaşıq kömək ilə biz bu kofel köpüklərini fincanımıza əlavə edirik. 3-4 qaşıq bəs eləyər bir fincan üçün. Çay qaşığı Əgər bu köpük, əgər bu köpükləri biz əlavə etməsək, ə, kofemiz köpüklü alınacaq. Hamsını əlavə edirik. Bunu da deyim ki, kofe dəmləyəndə zamanı soyuqdan istifadə edin. Bəli, kofemiz artıq qaynadı, dəmləndi. Köpükləri gözdən bir iki daşsın. Şürürük. Bəli, artıq hazırdır. Köpüklü qəhvə alındı. hazırdır. Çox gözəl qoxur. Ən dəsitlərin qarşınızda bu kofe də mən də içirəm. Həqiqətən. Çox dadlı alınır siz də bu kofeni alıb sınanız mütləq şərh yazın mənə. Sizdə necə alındı? Çox dadlıdır. İzləyib bitirdikdən sonra xahiş edirəm şərh bölməsində yazın nə kimi videolar gələcəyini çəkim istəyin üçün. Mən də çox maraqlıdı. Çöklər kimi falə baxmaq masterisiniz? Siz dibinə kim üçün? Videonu bəyənməyi, kanalıma abunə olmağı və şərh yazmağı unutmayın. Hələlik. Görəsən, bu kofe necə baxılır? Bunu öyrənmək lazımdır.